Эти справа тоже надо заполнять. Да. Und dort, wir müssen Monate schreiben. Winter, Januar, Februar und März, die sind Wintermonate. Mhm. Also hier ist Raphael, das ist Raphael und sie heißt Raffaella und sie heißt Happy. Happy. Und sie ist zu uns gekommen. Du möchtest etwas essen? Jackie, kannst du etwas geben? Als ich ein Baby war, war ich noch lieb. Ich war ein ganz besonders süßer Typ. Hörmətli valideynlər, Edusabort yay ayları üçün yeni uşaq qruplarının qeydiyyatına davam edir. Dərslərimiz yeni metodlarla, ən müasir metodlarla, oyunlar, musiqilər, mahnıların öyrədilməsi, teatr qurulmuşunun aşılanması əsasında təşkil olunur. Əgər siz də evlatlarınızın yay aylarında alman dilini öyrənməyini istəyirsinizsə, bizim mesaj bölməmizə müraciət edə bilərsiniz və telefon nömrəsi ilə bizimlə əlaqə saxlaya bilərsiniz. Biz sizin evlatlarınıza alman dili mühit təklif edirik. Yay aylarında yeni uşaq qrupları üçün qeydiyyatı elan edir. Biz dərslərimiz... Dərslərimiz...